Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Möhtəşəm bir mini villanın təqdimatına gəlmişik. Əla yerləşməyə sahibdir, hörmətli izləyicilər. Kupçalı evdir, ev və torpaq kupçalıdır. Cəmi 125 min manatdan təklif olunur. Daha əvvəl mən sizə o evi çəkib təqdim etmişdim soldakın. Ona böyük tələbat, çoxlu zənglər oldu və müştərilərimizdən biri aldı. Allah xeyrin versin. Növbəti budur. Bu artıq hazırdır. Yevro təmirli əla bir evdir. Evin mərtəbə arası monolit betondur. Mərtəbənin yekunda beton kəmər atılıb. Belə bir çöl görünüşə sahibdir. İki maşınlıq həyətyanı sahə var, dəyərli izləyicilər. Palma ağacları, həmişə yaşıl ağaclar əkilib, görürsünüz. Çox səliqəli, nizamla, intizamla işlər görülüb burada. Buradan zirzəmisinə keçid qoyulub. Deməli, Masazır qəsəbəsi, Abşeron rayon Masazır qəsəbəsi. Abşeron Gənclər şəhərciyinin arxa tərəfi, Dost mərkəzinin arxa tərəfi. 2 nömrəli və 10 nömrəli məktəblərə, Abşeron rayon mərkəzi xəstəxanasına olduqca yaxın bir məsafədir. Asfalt yolun üzərindədir, hündür, rütubətsiz əla bir ərazidir. Giriş qapısı görürsünüz, uzaqdan idarə olunan sistemlə təchiz olunub, əlavə kalitka qapı. Bütün kommunallar mövcud və daimi də, hörmətli izləyicilər, gəlin sizi daha çox gözlətmədən keçək evin daxili ilə tanış eləyim. Kombi aparatı burada quraşdırılacaq, həyətyanı sahəyə bir daha belə baxın. Qazın, suyun, işığın fasiləsiz olduğu, mərkəzi kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidir. Evin təmiri ilə tanış olaq. Baxın necə gözəl təmirə sahibdir həqiqətən də. Bu mərtəbədə yerləşir. Qonaq otağı, mətbəx və sanuzel, ikinci mərtəbədə 3 ədəd yataq otağı və sanuzel yerləşir. Baxın, ilk mərtəbənin qonaq otağı, əsas otaq buradır. Televiziya üçün yer, suvenirlər üçün şkaf. Hər biri nəzərdə tutulub, geniş vitraj pəncərələr quraşdırılıb, görürsünüz, dəyərli izləyicilər. Bura evin zal hissəsi. Keçək, mən sizə mətbəx sahəsini göstərim. 125 min manatdan təklif olunur. Ünvan barədə konkret məlumat verdim sizə. Buraya evin mətbəx sahəsi, pəncərələrin qarşısı hər biri açıqdır, tavanda işləmələr mövcuddur. Çoxlu spotlardan istifadə olunub. Burası sanuzel, sanuzel istipollu, duş kabin üçün də yer ayrılıb. Görürsünüz necə gözəl təmirə sahibdir həqiqətən də. Pilləkənin altı hissəsi əlavə əşyaların yığılması üçün istifadə edə bilərsiniz. Qalxaq indi ikinci mərtəbə ilə mən sizi tanış edeyim. Evin qiyməti 125 min manat. Masazır qəsəbəsi, Abşeron Gənclər şəhərciyinin arxa tərəfi, Dost mərkəzinin, Monza Şadlıq Sarayının arxa tərəfi. İkinci mərtəbəyə qalxırıq. Burada ikinci mərtəbənin sanuzeli. Əvvəldən axıracan cüt kubiklə inşa olunub. Evin qiyməti 125 min manatdır. Sənədi paket kupçadır, yəni evin və torpağın kupçası var. Bura növbəti yataq otağı. Hər otaqda həqiqətən özünə məxsus gözəllikləri var. Daha ətraflı məlumat üçün əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.